Naxçıvan Muxtar Respublikasının rəhbərliyindən kənallaşdırılan vasib Talabov haqqında hər gün yeni iddialar ortaya çıxır. Belə iddialardan biri də vasib Talabovun İran'a torpaq satması haqqındadır. İddiaya görə o il yarım öncə Naxçıvanda 21 hektar ərazini İran'a verib. Maraqlıdır bu iddia nə qədər doğrudur. Mənbə ilə bağlı globalinfo.az danışan mühasir müsahibət partiyasının sədri Hafiz Haciyev deyib ki, vasib Talabovla bağlı səslənən bütün iddialara inanır. Talabovun milliatları var və o Onun kimiləri dövlətə böyük xəyanət edib. Bu adamla İranla əlaqə qurur, xarici ölkədə zavod, fabriklər tikirlər. Bu mənada mən hər şeyə inanıram. Bəlkə də o Naxtəvanın yarısını İran'a satıb. Bütün bu şeyləri araşdırmaq lazımdır. Ancaq ona deyim ki, səslənən bütün ideyalara bax, mənə heçnə dəyişmir. Baxın, Talabovun oğlu bu gün 20 yanvar ilə əlaqədar Bakıda peyda oldu. Ümumiyyətlə mən 20 gün öncə də demişdim ki, onun həbsi üllüziyalardır. Müəyyən qüvvələr onun arxasında durur. Heç nə olası deyil. Hələlik Talab Haqda deyilənlər reallaşmır. O yenə velalarında yaşar övətləri də hələ də vəzifədədir. Biz bir növ özümüz özümüzü ağdadırıq. Özümüzə əziyyət verir, hər şeyi deyirik. Onun qohumları ilə pis oluruq. Arada olan xətir hörmət pozulur. Görünür belə bir oyun qurulub. Vasib, tələbə baba toxunulmayacaq.